Selamünaleyküm. Son günler bu dini qurumlar ortaya söz atıb, göy qanuna mindirmək istəyir bizim ailə içi məsələlərimizi ağırlı çıxıb. Bir dənə söz demək istəyirəm, qısa. Yəni artıq bu hamda agresiya yaradıb. Bu Allahın yoludur. İstəyir ailə içi oldu, istəyir ziyarət işi oldu, istəyir nə bilim, nə oldu, nə oldu, uşaqlarımız oldu, fərq eləməz. Yəni, siz heç kimsiniz ki, bizim işimizə qarışasınız birincisi. İkincisi, hələ siz gedin öz hardan, haralardan maliyyələşirsiniz. Nə bilim, gündə bir dənə maşın alırsınız, nə inirsiniz, nə ilə alırsınız. Hələ bir onları araşdırsınlar sizi. Ondan da əlavə uşaqlarımızı, ailəmizi düşünürsünüz. Uşaq bunu hələ verinsəyiz, nə bilim, başqa-başqa. Hər bir şeydən, hər bir ailəyə yardımlar olunsun. Ondan sonra danışarıq bu haqdəsinə. Yəni, siz hələ gedin özünüzü bir müalicə edin. Bir də ki, bu yol Allahın yoludur. Nə badə bu yola hər hansı bir mənasız bir qanun adı ilə qanun qoyulsun. Çünki o qanun prezinavət olunmayacaq, yəni qəbul olunmayacaq mömin tərəfindən, yəni Allahını tanıyan tərəfdən qəbul oluna bilməz. Qaldı ki, bu yola hər hansı bir zalim çıxarsa, Allah öz bir vasitəçi bəndəsini göndərəcək həmişə, o zalimi aşırdacaq. Yezid kimi, Muaviyyə kimi, digərləri kimi, yəni bir çox zalim istər şah olsun, istəyər peşq olsun, yəni onu aşırtmağa bir vasitəçi gəlir həmişə. Ona görə də sizə məsləhət budur ki, yəni bu ölkə Azərbaycan müsəlman ölkəsidir. Biz Allahu Əkbər deyib Qarabağ almışıq, biz Allahu Əkbər deyib canlar vermişik, biz Allahu Əkbər deyib könüllü yazılmışıq, hər bir şey Allaha xatir olub. Biz yəni vətənpərvərik, biz buyuq. Bu ölkə Azərbaycan ölkəsi, müsəlmanların ölkəsidir. Amma bu ölkədə bu cür belə mənasız, belə bu hansı ağla sıxır, mən bilmirəm ya. İnşallah ki, bir ağıllısı gəlib bir yaxşı söz deyər. Bu qəbul olunmaz bir şeydir, heç vaxt da qəbul olunmayacaq. Allah imkan verməz. Allah zalimləri lənət eləsin.